səsdən çıxır, deputat seçiləndə. O gecən qardaş getdi. Bir də deputat axırda döndürdən sonra gəlir ki, mənə siyasi dəstək. Əsas nə siyasi dəstək? Nə iş görmüsün? Əgər sizin də belə bir deputat olmaq fikriniz varsa, bu yoldan çəkilin. Yox, əgər biz dediyimiz kimi deputat, biz hamı sizə səs verir. 80 saylı İmişli Beyləqan seçki dairəsindən deputatlığa namizəd Ali Kərimov Vüqar sakinlərlə görüşüb. Mən deputatlığa ərizə yazmamışdan qabaq, Aqsaqqal çox gözəl fikirlər dedi. Mən tamamilə sizdən şərikəm, tamamilə. Mən də bu elin oğluyam, qohum əqrəbamız burada çoxdur, yaxın, çox yaxın münasibətlər var. İmişli Beyləqan ayrılmaz bir hissədir, mən bunu belə görürəm. Həqiqətən də belə. Mən özüm burada təsərrüfatda işləmişəm. Sizlərin içindən çıxmışam. Böyükləri formanı geyinməkdə, yəqin ki, həyat bunu qismət, necə deyirlər, həyat. O sənin yol zəhməti bəhrəndir, o formanı geyinmək. Mən bu səviyyədə öz əməyimlə gəlib çıxdım. Bəli. Cəmaatın içində, cəmaat necə, mən də elə. Sahədə də işləmişəm, stroykada da işləmişəm, bəhrəçilikdə işləmişəm, semet də qatmışam, qum da qatmışam, daş da qaldırmışam, hər şey. Yəni mən təsərrüfatda işləmişəm, heyvandarlıqla, hər şey. Bunların hamısını ona bilirəm. Ona görə də cəmaatın qədrini bilərsən. Də bilirəm. Ona görə də o əziyyətləri bilərsən və cəmaatın qədrini bilərsən. Sizin problemləri, üzr istəyirəm, çoxları qıraqdan, bu son illər qıraqdan gəldi də hamısı. Nəhərlərin çoxu qıraqdan gəlir. O bizlərin problemini bilə bilməz. Sakinlər qeyd edir ki, bundan öncəki deputatın üzünü 4 ildə 2 dəfə görürdülər. Üstəlik, onların heç bir problemi ilə maraqlanmayıb. Burada hamısı dövlətin də, bayrağın da, prezidentin də çox sevən adamlar, dövlətçiliyə bağlı olan insanlar. Bizim başımıza bu deputatlar olmazın oyunu gətirir. Mən sizə açıq təkirlər. Çingiz Qaniyev. 2 dəfə seçim. 5-ci çağırı, 4-cü çağırı. 6-cı dəfə də mağazinin yanında gəldi, dedi ki, istəyirsiniz, seçin, istəyirsiniz, seçməyin. Mən bunu seçim. Adamın hamısı, ay cəmat, sizdən razınız var mı? Yox, yox, yox. Güneş Yılmaz'a cəmatın qədər Allah'ın. Ama sizin de proqramınızı bildirin. Bunun sizə aidiyyəti yox, 5-cin haqqında mən danışacağım. Bir dəqiqə mən dinləyin. Bu adam gedib orada, prezident ev verib, gedib, yatıb o yumuşak kresloda. İndi 4 ildən sonra gəl, 2 dəfə gəlmişsən, onu qardaş, lan çıx getdin ha. Yox, xalqa xidmət, xalqa xidmət edirsən, xahiş edirəm. Siz də o cür deputat olmaq istəyirsinizsə, bu cəmaatın yanında əvvəla siz əmr olursunuz, yaxındır. Elə bir kimiz olsa sizin evinizə də gedərik, gedib problemimizi də deyərik. And olsun Allah'a, cəmaat o qədər agresivdir. Özə hörmətli prezidentimiz çıxışında dedi. Dedi ki, kəsdən çıxır, deputat seçiləndə. O gecən qardaş getdi. Bir də deputat axırda döndürdən sonra gəlir ki, mənə siyasi dəstək. Əsas nə siyasi dəstək? Nə iş görmüsün? Kənd cəmaatı, kənddə yaşayan kənd cəmaatı. Ona görə də bir gün siz xoş gəlmişsiniz. Əgər sizin də belə bir deputat olmaq fikriniz varsa, bu yoldan çəkilin. Yox, əgər biz dediyimiz kimi deputat, biz hamı sizə səs verir. Xalqım deyək. Hamı sizə səs verir. Xalqım deyək. Xalqım deyək. Xalqım deyək. Xalqım deyək. Xalqım deyək. Xalqım Tam onu bağlayan ya bu kənddə. Gəlməsin, gəlməsin. Gəlməsin, kim bu kənddə? Arvadam 70 yaşım var, ayaqlarım atıldı. Getdim bütün milli mədəniyyətə. Daha hamısına ərzə yazdım, dedi Çingiz Qanizadəyə yazdım. Yazdım Çingiz Qanizadəyə, xahiş elədim, qaybolmaz işte. Mənə dedi, dedim mənim neçə milyon seçicim var, mənim onun hamısına yardım eləmək. Sən demirəm mənə yardım elə. Heç olmasın evdə sökməyə. Heç olmaya, heç olmaya. Bizdə sözməyə köməklik göstər mənə. İnsanlığın göstər. Sənə bu işini həll eləyəcəm, onda gör mən kimim. Allaha and olsun, elə orada da qaldı. Mən bəri gələndən sonra nömrəni dəyişsin, zəng eləyəm, dedi, səhv düşünsün. Sən də bizi bir illah kimi başa düşməlisən ki, onun heç olmaya daraqçıdır. Bir qorunun bir ağaca çəkin, qoyun qoyun. Elədir ki, var. Mən özüm... Bu dəqiqə mənim evimdə neçə dəfə prezidentimə yazıram Allah köməyi olsun.
Mehriban xanıma yazıram, gən Allah kömək olsun. Eşidirlər, oradan yazırlar buraya icra hakimiyyətinə ki, onu get araşdır. Oradan yazırlar ki, hər şey normallıdır, hər şey yaxşıdır. Mən gəlmirəm bura pul qazanmağa, hamı bilsin. Pul qazanmağa gəlmirəm. Qazan, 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 qardaş, qazan. Birlikdə xalqın da, xalqın köməyinlə. Bu kətdə də çoxları tanıyır. Mənim haqqımda, mənim daşımda, orada da yazmışam. Platformunda da göstərmişəm. Nə problemlər var, hamısının yanında olacaq. Heç kəsə imkan vermərəm ki, mən sesimi incitsin. Çingiz Gəlizadiyə bəri başdan demək lazımdır ki, o zəhmət çəkib bura gəlməsin, bu kəndə gəlməsin.